Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrak qəsəbəsində 307 nömrəli məktəbin arxasında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 9 daş kürsüdür və cüt daşdır. Ətraf tam yaşayışdır, yolu asfaltdır. Kanal və kombi xətləri çəkilib, kanalizasiya sistemi mərkəzidir. Sol tərəfdən evin arxasına keçid mümkündür. Sənəd torpağın çıxarışıdır. Həyətə iki maşın rahatlıqla daxil olur. Bu evin dəhlizi, dəhlizdən otaqlara faydalanır. Sağdan mətbəx. Solda qonaq otağı. Dəhlizdən sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci bir yataq otağı və dəhlizin solda üçüncü yataq otağı. Dəhlizin sonunda solda isə hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kanalizasiya sistemi mərkəzidir. Qaz, su, işıq daimidir. Sənəd torpağın çıxarışıdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.